Son zamanlar Gürcistan-Rusya sərhədində yerləşən Yuxarı Lars gömrük sərhəd buraxılış məntəqəsində hava şəraiti ilə əlaqədar olaraq yük nəqliyyat vasitələrinin hərəkətində fasilələrin yaranması müşahidə edilir. Həmin nəqliyyat vasitələrinin alternativ variant kimi ölkəmizin Gürcistanla sərhədindəki Qırmızı Körpü gömrük postunun istiqamətlənməsi nəticəsində yük nəqliyyat vasitələrinin keçidində sıxlıq yaranıb. Bir neçə gündür Azərbaycan-Gürcistan sərhədində Qırmızı Körpü gömrük postunda sıxlıq müşahidə edilir. Hazırda 100-dən çox yük avtomobili günlərdir buradakı parkda gözləyir. Beynəlxalq yük daşıma ilə məşğul olan tır sürücüləri gecəni nəqliyyat vasitələrində, tır parklarında keçirmək məcburiyyətində qalırlar. Burada yoğunluq olduğundan dolayı 4 gündür yatırıyoruz. Ya Gürcü çalışmıyor, ya Azeri çalışmıyor. Bir taraf birbirini suçluyorlar. Tabii ki onun neticede biz bilemeyiz. Kapıların bir tanesi çalışmadı, kesin. Günde 350 araba bir kapı alıyorsa buraya yığılıyor. Günde 700 araba alması lazım ki bu kapılar rahatlasın. Kapıda problem yok. Kapının kapasitesi az. Bunu herkes biliyor. Yani kapasite günlük 350, 24 saat 350 bilemedin 400 araba alır. Arkadan gelen araç sayısı 500-600 olunca yığılma haliyle olacak. Şimdi ben buradan geçtim, Azer'den geçtim. Gürcü beni durduracak, yolda yatıracak yine. Gideceğim Batum'da yatacağım parkta. En az 5 günümde orada gidecek. Qırmızı Körpü Gömrük Postuna verilən məlumata görə ilin sonuna doğru yük nəqliyyat vasitələrinin dövriyyəsindəki xarakterik artım növbələrin yaranmasına öz təsirini göstərir. Ölkənin giriş çıxış istiqamətində, nəqliyyat vasitələrinin keçidində yaranmış problemlərin operativ qaydalardan qaldırılması üçün Qırmızı Körpü Gömrük Postunun gömrük postunun fəaliyyəti gücləndirilmiş və nəqliyyat vasitələrinin buraxılışı fasiləsiz şəkildə təmin edilir. Bununla əlaqədar olaraq bildirmək istəyirəm ki, gömrük sərhəd buraxılış məntəqəsinin buraxılış imkanlarını artırması məqsədilə qarşı tərəf ilə danışıqlar həyata keçirilir. Ən qısa müddətdə sıxlığın aradan qaldırılması üçün lazımlı tədbirlər görüləcək. Qeyd edək ki, hazırda avtomobillərin tıxac uzunluğu kilometrlərlə davam edir. Gün ərzində isə qarşı tərəfə 350-400-dən çox avtomobil keçir.